Prezident Ilhamaliyev fevralın 20-sində Qazaxstan Parlamentinin Məclisinin sədri Nurlan Niqmatullin in başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Dövlətimizin başçısı Azərbaycanla Qazaxstan arasında iki tərəfli münasibətlərin dinamik şəkildə inkişaf etdiyini vurğuladı. Prezident Ilhamaliyev Qazaxstan prezidenti Nursultan Nazarbayevlə bu yaxınlarda Sochi-də görüşünü məmnunluqla xatırladı. Ölkələrimiz arasında siyasi münasibətlərin yüksək səviyyədə olduğunu deyən dövlətimizin başçısı əməkdaşlığımızın daha da möhkəmləndirilməsində parlamentararası əlaqələrin önəmini qeyd etdi. Ölkələrimizin istər iki tərəfli formatda, istərsə də beynəlxalq təşkilatlar çərçivəsində Əla əməkdaşlıq etdiyini vurğulayan prezident İlham Əliyev Qazaxstan parlamenti məclisinin sədri Nurlan Niqmatullin'in ölkəmizə səfərinin münasibətlərimizin gələcəkdə daha da genişləndirilməsinə xidmət edəcəyinə ümidvar olduğunu bildirdi. Qazaxstan parlamenti məclisinin sədri Nurlan Niqmatullin Prezident Nursultan Nazarbayevin salamlarını dövlətimizin başçısına çatırdı. O bildirdi ki, ölkəmizə səfərə gələrkən Qazaxstan prezidenti onu şəxsən qəbul etdi və Prezident Ilham Əliyevə ən səmimi arzularını, möhkəm can sağlığı və Azərbaycan xalqına firavanlıq və əmin amanlıq diləklərini çatdırmağı xahiş etdi. Parlament Məclisinin sədri Nurlan Niqmatullin ölkələrimiz arasında əlaqələrin inkişafında Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevinlə Qazaxstan prezidenti Nursultan Nazarbayev arasında dostluq münasibətlərinin və qarşılıqlı hörmətin rolunu xüsusi vurğuladı. O, Bu, bu əlaqələrin hazırda daha da genişləndirilməsində dövlətlərimizin başçıları arasında səmimi dostluq münasibətlərinin önəmini vurğuladı. Nurlan Niqmatullin Qazaxstan prezidenti Nursultan Nazarbayevin məktubunu dövlətimizin başçısına təqdim etdi. Görüşdə Azərbaycanla Qazaxstan arasında əməkdaşlığın bir sıra sahələrdə genişləndirilməsinə dair məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Dövlətimizin başçısı prezident Nursultan Nazarbayevin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Qazaxstan dövlətinin başçısına çatdırmaq xahiş etdi.